Salam dostlar, salam canlarım. Bugün sizlerle bir yerde kardeşimle Minecraft'ta ev tikəcəyik. Ama bir şey var ki, zombi salgını olacak. Kimisi çox dayansa o qazanar. Gəlin başlayaq. Uşaqlar, bu arada Minecraft'ımız orijinaldır. Prosto mən seçdim. Templates bölümünə koordinatlardan belə bir yer seçdim. Çünki biz buna tapmağa üşənirdik hər zaman. Dedik ki, bu gün də burada tikək. Yəni nə olacaq ki, ətraflısı olaraq deyim. İndi bura mənim yerimdir. Burada mən tikəcəm. Yəni sonra da zombi salgını olacaq. Birincisi olaraq uşaqlar, evimiz dəmir blokdan olsun. Məncə qəşəng gedər, yəni dəmir blok. Baxın, indi səsim gəlməmiş ola bilər adca. Niyə? Çünki saat 9 olmuşdu. Nəysə. Qapı olaraq dəmir qapı, çünki qorumalı bir ev tikirik sonuçda. Oba. Dəmir qapı açılmır. Baxın. Ona görə də bir dənə düymə qoyacağıq. Düymə. Düyməmizi qoyduq. Şimdi eləyəcəyimiz əsas şey ev tikib, evi qorumalı hala gətirmək. Eləyirik. Və uşaqlar, kanalımıza abunə olmağı və like atmağı yadınızdan çıxartmayın. Əgər çoxdan abunəsizsə, sadəcə videoya like atın. Çoxdan abunə deyilsizsə, abunə olub like atın yəni. Hətta çox videolarda like də istəmirəm yəni. Yəni çox videolarda like də istəmirəm. Niyə? Çünki mənim üçün sıxıcı gəlir like istəmək. Yəni dilənçi kimi bir şey gəlir. Dilənçi kimi like istəmək biraz mənim üçün pis gəlir. Ona görə də yox. Amma bu videoluq dedim biraz dəyişiklik olsun. Baxın, gördüyünüz kimi Kamilin evi hardadır? Kamil salak kimi yasaqdır. Ha, korumalı. Kamil, sonra sənin evinə 64 tane zombi salgını olacaq. Bu ev səni kurtaracağını zannedəcək. Neyse, qoruma falan qoyar da. Bizim evimiz çox qəşəng gedir şu an. Ya hətta bir katman daha eləyək. Hatta üst kat değil ya. Üst kata da çıxanda şey ya. Oradan koruma olsun diye. Baxın, dediyim fikir belədir. Bu arada uşaqlar, mən Minecraft silmişdim. Bu yeni sürümə görə. Yeni sürümə görə silmişdim. Ama gördüm yeni sürümü yükləyəmirəm. Dedim təzədən geri dönüm sürümə. Rasim, necə? Rasim. Ya uşaqlar, Kamilin bütün dediği şey neydi? Breyrontlardan biri Rasim Nicar'dı. Kamilin de Breyrontlarını dünya çapında hamıya tanıtmış olabilirsiniz. Tanıtın da. Hoppa. İndi işte. Bu dəmir evə dəmir yataq lazımdır. Eğer zombiler çok pis saldırsa bizim altta qalmağımıza kömək eləyəcək bir şey var. O da qapı. Abi oranı genişlətdirəcəyik. Yəni mən niyə belə ev tikirəm, ürəyim elə istəyir.
Ya bunun girişi nə tər olacaq ya? Ya biz gedənə kimi? Hə. Aha, gəlsiz belə düşürsüz, burada qalsınız. Tabi bunu var Miraq abi çox eləyərmi? Eləyər. Buranı tam bir ev kimi tikərdik. Tam bir ev. Crafting table. Fırın. Bir sürü de 2 tane de sandık. Bak. Gördüğünüz kimi taktiği izle. Ya fırın. Chest. Buralara chest. Böyle chestler. Всё. Gözlüğümdən yerə də chest qoyaq. Çünki çox vaxt lazım olur. Всё. Bizim alt katımız belə oldu. Da bura topraq olmalıdır. Buradan nə tər çıxacaq deyənlər varsa, adam tər çıxacaq uşaqlar. Bu arada mən hələ yoxdur, təzə oyanmışam deyə. Mal kimi səsim çıxsa üzür diləyəcəm. Nəysə. Uşaqlar, çox qəşəng evimizi düzəltməyə davam edirik və evimizdə burası yataq odası və crafting table özümüzü qoruma odası olacaq. Buralarını da özüm bilirəm nə qalacağımı. Çünki zombilər bura gələndə biz 2 blok oca tullana bildik də. Gözlüyümdən. Hoppa. Normal belə tullanmaq. Bir dənə şey düzəldəcəm. Ayar. Hop 1 2. Yəni neçə blok hoppanır? Hoppa. Hop. Yok ha. 2 blok. 2 blok. Yok. Gözlüyüm. Biz zaten bu dünyayı siləcəyiksə, qaça-qaça yeyəcəyik, gedəcəyik də, bam, belə. Nəysə, indi bunun dərinə qazacağıq. Bu arada qəşəng korumalı ev tikirəm. Məncə bu qədər dərinlik bəs olar da yetməz. Məncə çox bəs olar. Hatta qurbanları qorumaq üçün daha qəşəng bir şey eləyəcəm. Hatta iyice zombilərlə daş keçmək üçün ya da şaq keçmək üçün eləyəcəyim şey çox şeytanilicə bir fikirdir. Ya şu aha. Bakın gördüğünüz kimi bunlar dizəcəm. Tabi biraz daha aşağı indireceğim ki zombiler buradan çıxamasın. Hop. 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 Всё. Eləyəcəyimiz filan ne? Eləyəcəyimiz plan odur ki, buraları full lav qoyacağıq uşaqlar. Lav qoyduqdan sonra zombilərə qarşı savaşanda daha güclü və qəşəng ev tikmiş olacağıq. Baxın. Hatta yəni tez kurtulmasınlar deyə belə eləyirəm. Yangın tacirləri. Evet. Baxa görə buradan biz gələ bilirik belə. Hoppa. Yox, dəymiş. Yox, gözlüyüm ya. Hoppa. Hə, düz edirəm. Amma belə baxın, belə gələndə hoppanma olur. İndi mən buraları full lav eləyib gəldim. Uşaqlar, gördüyünüz kimi çox qəşəng evimizi tikdik. Uşaqlar, mən evimi tikdim. Kamil, gəl öz evinə. Gəl öz evinə. Gəlmsən, evini partladıram.
Uşaqlar bu gün sizlərlə bir yerdə Kamilin 31 çəkən evini partladırıq. Yaxşı qoyma. İndi sənin evinə 64 dənə zombi saldıracaq. Baxaq görək evin dayanıqlıdırmı, yoxsa yox. Birincisi sən, yoxsa mən? Yaxşı. Yaxşı. 64 dənə zombiyə baxaq görək uşaqlar Kamilin evi dözə bilərmi? Partizan bu biri kollektor yoxdur. Uşaqlar əlimə yumurtanı aldım, indi başlayırıq. Wi-Fi yaxşıdır ha, gün ayın olur. Axşam yaxşı. Uşaqlar son qaz davam edir. Survivor'a çördük və şu anda Kamilin evi yağmalama altındadır. Uşaqlar görürsünüz də nə qədər zombi olduğunu və Kamil şu anda heç bir şeyə hazır deyil. Niyə? Çünki evinə qoruma qoymuyor. Və uşaqlar Kamilin evi dayandı. Ona görə səhər ellik vaxtı. Kamilin evi dayanmağı başardı. İndi sıra mənim evimdə. Uşaqlar şu an Kamili gözləyir. Kamil gəl də. Ay Kamil. Kamil. Gəlmirəm. Uşaq dayanıb. Ay Kamil, alo, mən görsən. Mənim evimi qorumayasan, sən eləcən zombiləri yağdırasın. Survivor'a çörüm bir dənə. Zombi yumurtalarını qoy hazırda. Götür hamısı. Ay Kamil, uşaqlar Kamillə bu gün Minecraft speedrun eləyirik. Elədim, qoy. Zombiləri qoy. Araba. Ya ora qoyma, çölə qoy, çölə. Çölə qoy. Hazıram. Uşaqlar gəldik şu an. Uşaqlar gördüyünüz kimi zombilər saldırır və bizə ultimi... Ay. Gəl, gəl. Gələnməzlər ki... Oha! Öldük. Kamilin təzdən yanına spamlanacağım. Baxaq görə Kamil nə ağarır. Baxaq. Lan! Ya lava düşür. Bütün sularları yığıb öz evinə. Ya bütün sularları niyə öz evinə yığırsan? Dəli. Oha. Baxın indi nə qaracağım. Ya. Sonuçta mənim də evim dayandı uşaqlar. Uşaqlar bu videoluk bu qədər olsun. İndi ikimizin də evi dayandı. Mənimkisi o qədər dayanmadı. Amma Kamilinki də normal bir şəkildə dayandı. Videomuz bu qədər və bay bay.